Sürətlə dirçələn, yenidən həyata qayıdan Qarabağımızda əhalinin məşğulluğunun təminatına da xüsusilə diqqət yetirilir. Laçında növbəti əmək yarmarkası təşkil edilib. Yarmarkada 23 işə götürən tərəfindən 335 vakansiya təqdim edilib. Böyük qayıdış proqramına uyğun olaraq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Məşğulluq Agentliyi işğaldan azad olunmuş ərazilərimizə köçürülən sakinlər üçün aktiv məşğulluq proqramlarını davam etdirir. Agentlik tərəfindən Laçın rayonunda Prezidentin xüsusi nümayəndəliyinin dəstəyi ilə növbəti əmək yarmarkası təşkil olunub. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Əliyev, Laçın rayonunda Prezidentin xüsusi nümayəndəsi Məsim Məmmədov yarmarkada iştirak edən işə götürənlərlə tanış olub, təqdim edilən vakansiyalarına maraqlanıblar. Əgər əvvəllər şəhərin ilkin mərhələsində tikinti və yenidən qurma işlərində əsas mütəxəssislər Bakıdan və yaxud müxtəlif rayonlardan, regionlardan gəlirsə, bu günləri bu istiqamətdə biz böyük bir dönüş etmişik. İlin sonuna qədər hədəfimiz burada işləyən çalışan iş kontingentinin 50% Laçınlılardan ibarət etməkdir. Aktiv məşğulluq tədbirində dövlət və özəl sektordan 23 işə götürən iştirak edib və müxtəlif fəaliyyət sahələri üzrə 335 vakansiya təqdim olunub. Laçın şəhərində biz işə götürənlərlə birlikdə artıq sayca üçüncü olan əmək yarmarkamızı keçiririk. Laçın şəhərində və qəsəbələrində deməli məskunlaşmış bizim vətəndaşlarımızla birlikdə biz yarmarkada iştirak edirik. Vətəndaşlarımız öz CV-lərini məşğulluqla bağlı məlumatlarını işə götürənlərə təqdim edirlər. Peşə hazırlığı istiqamətində biz əhali ilə geniş deməli tədbirlər həyata keçiririk. Hər bir şəxsin fərdi qayda qiymətləndirilməsi əsasında onların məşğulluğunun təmin olunması üçün xüsusi təlimlər təşkil olunur. Yarmarkada sakinlərə vakansiyalar, iş öhdəlikləri haqqında məlumat verilib. Müraciət edən şəxslərin CV-ləri qəbul edilərək nəzərdən keçirilib, uyğun namizədlərin qeydiyyatı aparılıb. Həmçinin iştirakçılara işğaldan azad olunan ərazilərimizdə icra olunan aktiv məşğulluq proqramları barədə məlumat verilib. Qeyd edək ki, işğaldan azad olunan ərazilərdə 2100-dən çox şəxsin məşğulluğu təmin edilib. Elşad Bayramoğlu, Ağcəl Əsgərli, ATV Xəbər, Laçın.